Akademik Milli Dram Tiyatrının aktyoru, əməkdar artist Kazım Abdullayevin həyat yoldaşı Nina Abdullayeva dünyasını dəyişib. Tiyatrdan verilən məlumata görə, Nina Abdullayeva uzun sürən xəstəlikdən sonra iyulun 12-sində vəfat edib. Qeyd edək ki, Nina Abdullayeva Şirevdən getdi. İtalyanların Rusiyadakı qeyri-adi sərgüzəşləri, Oğlan, Qız və Şir və s. filmlərdə çəkilən King adlı Şirin sahibi olub. 80-ci illərdə evlərində Şir saxlayan Berberovlar ailəsi təkcə Bakıda deyil, bütün SSR-də məşhur olub. Bakı Zooparkından Nina Berberovanın qızı Yeva Berberovanın istəyi ilə evə gətirilən heyvan böyüdükdən sonra təhlükə törətmədiyi üçün tezliklə kinolarda da yer almağa başlayır. İtalyanların qeyri-adi sərgüzəşləri filminin çəkilişləri zamanı tələbə Valentin Markova hücum etdiyi üçün milislər güllə ilə Kingi öldürürlər. Filmin xaricdəki prokatından sonra King dünya şöhrəti qazanır. Uşaqlarının istəyi ilə Nina Berberova ailəyə ikinci şir balasını gətirir və ona King 2 adını verir. 1978-ci ildə həyat yoldaşını itirən Nina Berberova 2 il sonra növbəti faciə ilə üzləşir. 1980-ci il noyabrın 24-də King 2 Nina Berberovaya ağır xəsarətlər yetirir. Oğlu 14 yaşlı Romanı isə parçalayıb öldürür. Başından aldığı xəsarətlərdən Nina Berberova uzun illər xəstə yatıb. Bir müddət sonra dostu, aktyor Kazım Abdullayevlə ailə həyatı quran Nina Berberova iki övlad dünyaya gətirib. Aldığı xəsarətlərə görə 1980-ci ildən ömrünün axırına qədər həkim nəzarətində olub. Mərhumla vida mərasimi bugün 14:00-da Əliyarbəyov küçəsi ev 27-də keçiriləcək. Nina Abdullayeva Qurd Qapısı qəbristanlığında torpağa tapşırılacaq.